əmək haqqının 250 manata çatdırılması ölkədə ilk dəfə olaraq minimum əmək haqqının yaşayış minimumunu üstələməsinə imkan verib. Hazırki yaşayış minimumu 180 manatdır. Artıq sentyabrın 1-dən minimum əmək haqqı həmin yaşayış minimumunu 40%-ə yaxın üstələyəcək. Avropa dövlətlərində minimum əmək haqqı ilə orta aylıq əmək haqqının arasında o qədər böyük bir fərq yoxdur. Amma bizim ölkəmizdə bu fərmana qədər müəyyən böyük bir fərq nəzərdə tutulurdu. Amma bu fərmandan sonra biz artıq ölkədə minimum əmək haqqı ilə orta aylıq əmək haqqının arasındakı olan fərq biraz da azalmaqdadır və hesab edirəm ki, qarşıdakı vaxtlarda da möhtərəm cənab prezidentin yenə bu sosial layihələri davam etdirməklə bağlı verdiyi anonslardan müəyyən olunur. Olur ki, minimum əmək haqqının artırılması ilə bağlı yəqin ki, qarşıdakı illərdə də bu iş davam etdiriləcəkdir. Qeyd edək ki, minimum əmək haqqının artırılması diaqnostik qiymətləndirmədən keçməyən müəllimlərin də maaşlarının artmasına imkan verəcək. Diaqnostik qiymətləndirmədən keçən müəllimlərin əmək haqqı isə ölkə başçısının sərəncamı ilə 20% artırılıb. Səbuhi Turan, Azər Nağıyev, ATV Xəbər.